Bakı Ali Neft Məktəbində növbəti mühəndislər üçün biznes təhsili layihəsinin açılışı olub. Artıq 2 ildir BP ilə birgə həyata keçirilən layihə 3-cü qəbulu həyata keçirib. Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov bildirib ki, layihənin əsas məqsədi mühəndislik təhsili alan tələbələrin liderlik, idarə etmə bacarıqlarının inkişaf etdirilməsi və karyera imkanlarının artırılmasıdır. Proqram bütün ali məktəblərin mühəndislik ixtisası üzrə təhsil alan 3-cü və 4-cü kurs tələbələri üçün nəzərdə tutulub. Proqramda təcrübəli ekspertlər təlim keçəcək. İngilis dilində olan proqramı uğurla başa vuranlara sertifikatlar veriləcək. BP Azərbaycan şirkətinin menedjeri Zaur Cəbrayev qeyd edib ki, proqram iştirakçıları aparıcı neft şirkətlərinin, o cümlədən BP-nin mütəxəssisləri ilə təcrübə mübadiləsi və müzakirələr aparmaq imkanı qazanacaq. Bakı Ali Neft Məktəbi və BP-nin birgə sertifikatını alacaqlar. Bu da onların gələcək karyerası üçün yeni imkanlar deməkdir. 200-dən çox müraciət forumumuz olubdur və biz onların içərisindən ən yaxşıları seçmişik və 90 nəfər artıq iştirak eləyəcəkdir. Keçən il bizim 150-dən çox müraciətimiz olubdu, iştirakçılarımız olubdu, hamısı sertifikat qazanıblar və indi artıq universiteti də bitiriblər, işləyirlər də və s. Mühəndislər üçün biznes təhsili nə deməkdir? Yəni ki, mühəndis ola-ola siz eyni biznes strukturunda işlə başlayarkən bu sizə kömək eləyir ki, biləsiniz, vaxtı necə idarə etmək lazımdır, kadrı necə idarə etmək lazımdır, xərcləri necə düzgün idarə eləmək lazımdır, risklər nədir və riskləri necə düzgün idarə eləmək lazımdır və eyni zamanda təqdimat və ünsiyyət bacarıqlarını necə inkişaf etdirmək lazımdır. Düşünürəm ki, bu yalnız mühəndislər üçün, hər bir sektor üçün ən önəmli faktorlardan biridir.